Medianın dövlət siyasətinin təbliğatçısı missiyasını yerinə yetirdiyini nəzərə alsaq, Rusiyanın birinci kanalında ölkəmizə qarşı açıq təxribat və təhqir xarakterli toxşunun hazırlanması adi proqram kimi yox, məhz rəsmi dairələrin fikirləri və tapşırıqları qənayətində doğurur. Əgər elədirsə, onda biz də başlayaq. Bu gün Rusiyanın Ukrayna ərazisində apardığı müharibə məhz zorakılıqdır işğalçılıq müharibəsidir. Qarşı tərəfin ərazi bütövlüyünə açıq təhdiddir. Odur ki, Donetsk, Lugansk, Herson və Zaporojenin Rusiya ərazisinə qatılması beynəlxalq hüququn norma və prinsiplərinin çobut şəkildə pozulmasıdır. İşğal faktıdır. Görünür, Rusiya ilə həmkarlarımız dırnaq arası bizdən məhz bu sözləri eşitmək istəyirdi. O zaman buyurun. Bu gün Rusiyanın Ukrayna arasında dinc insanların yaşadığı əraziləri bombalaması müharibə qanunlarının pozulması, insanlığa qarşı törədilən bir cinayətdir, bəşəri cinayət.